Yol əhvalatı. Bugün Bali'den danışacağıq. Eğer size de maraqlıdırsa, dinleyin sona kadar. Ve belə deyək, Günar xan psixologiyayla məşğuldur, coachingle məşğuldur. Bu sahələrlə də maraqlananlar varsa dinləyə bilərlər. Yo, bu arada mən istəyərdim ki, biz bir 10 dəqiqəmizi təxminən Günar xanımın işinə həsr edək. Mən üçün çünki maraqlı məqamlar var. Baxıram bura, görürəm ki... Çeneller deyilən bir şey var. Evet. Düz vurğunu düz vurdum. Evet, çeneller. Nədir çeneller? Çeneller əslində ingilis dilindən gələn channeling, kanal mənasına gəlir və bu biraz kanala bağlanmaq deməkdir. Müəyyən kanallara bağlanıb oradan gələn informasiyanı bildirirəm. Yəni bu daxildir bura mələklər, bura daxildir müəyyən ustadlar. Fərqi yoxdur. Yəni ki o kanala bağlanırsınız və o kanaldan gələn məlumatı sadəcə dil vasitəsilə qarşı tərəfə çatdırıram. Aha. Rəhman şokdadır. Çox maraqlı bir yəni əslində prosesdir o. Birinci öncəliklə buna tamamilə hazır olmaq lazımdır. Necə? Yəni qarşı tərəfə gələndə o məlumat gəlirsə artıq mən orada bir vasitəçiyəm. Və birinci o vasitəçinin özünün müəyyən mənada təmiz olmaq lazımdır. Yəni o kanallar təmiz olmalıdır. Bu artıq biraz enerjisəl bir şeydir. Yəni kanallar təmiz olmalıdır ki, oradan gələn məlumatı mən artıq insani şuurla deyil. Həqiqətən o gələn məlumatı qarşı tərəfin anlayacağı dildə ona çatdırmalıyam. Anladım. Mən bunu eləyirəm. Yo, başa düşün, biz necə bilək, necə əmin ola bilərik? Sualıma görə üzr istəyirəm, bəlkə bir xoşunuza gəlməyə bilər, cavab verməyə də bilərsiniz. Məlumat olmayan bir insandır ümumiyyətlə o sahədə. O sahədən doğrudan məlumatsızam. Sadəcə soruşmaq istəyirəm, necə əmin ola bilərik ki, o doğrudan da bizim qarşımızdakı mütəxəssis doğru ifadələri... Mən sənə cavab verim bu sualına. Doğru ifadələri deyir və doğru məlumatları deyir, hə? Orada elə bir məlumatlar olur ki, sən o həyatında bilirsən, axı bu yaşanıb. Aynen. Sen de. Sen de mi brut? Aynen, bu aslında çok güzel vurguladın Mıxam. Çünkü her insanın özünün anlayabileceği dilde yani ona məlumatlar gəlir. Mən yenə deyirəm, öz şuurumla və yaxud da öz, bəzən öz danışıq tərzində belə danışmıram. Qarşı tərəfin anlayacağı tərzində danışıram. Anladım, başa düşdüm. Yani ona uyğun şəkildə, yani çox da bəzən elə bir hadisələr həqiqətən deyilir ki, qarşı tərəfin özün yaşadığı bir hadisədir. Mənim onu bilmək ihtimalım yoxdur. Zaten bilə bilmərəm. Həmin an hətta elə bir prosesdir ki, çox vaxt mən zaten çox şey hiss eləmirəm. Özümdən asılı olmur. Müəyyən mənada bəli, mən onu öz filtrimdən keçirdirəm. Qarşı tərəfin yəni necə deyim, ötürməyə maksimum şəkildə çalışıram. Amma o qarşı tərəflə necə deyim, alacağı kanal arasındakı bir prosesdir. Deyir, mənim çox qarışmaq ixtiyarım da yoxdur. Mən sadəcə orada vasitəçiyəm. Təbii ki, bəzən qorxurlar. Çox məsələn qorxur. Amma qorxulacaq da bir şey deyil. Nə bilim, narahat olacaq bir şey deyil. Prosesin içində yəni hər insanın özünə ehtiyac var ki, artıq oradadır. Çox gedir bu proses. Xeyr, çox yəni yarım saat. Yəni vaxt elə böyük bir şey deyil. Baxır siz nə haqqında məlumat almaq istəyirsiniz? Bəzən bir insan haqqında məlumat almaq istəyirsiniz. Bəzən hansısa bir həqiqətən bir kanalda məlumat almaq istəyirsiniz. Elə, yəni ki o artıq sizin istəyinizə uyğun formalaşır. Dinləyicimiz mesaj yazıb ki, bu neçə seans olur? Bir seans, tək bir seans sırf channeling üçün kifayətdir. Bu access bars deyil, hə, bildiyimiz. Bu tamam başqa. Çox terminlərə getməyin, xahiş edirəm sizdə. Gözdə bir dəqiqə edinlərim. Access bars tamam başqa bir seans. Mən sizdən bir şey də soruşum. Bu ailə dizimi də son zamanlarda çox populyardır. Xüsusən də Türkiyədə bir serial çəkildi. Ondan sonra... Zeytin ağacı. Ondan sonra bir anda populyarlaşdı. Hətta mən sosial şəbəkələrdə bir xeyli azərbaycanlı gördüm ki, onlar getdilər, sırf bu işin təliminə qoşuldular. Türklər çox təlim verirlər, bilirəm. Təhsil aldılar və indi Azərbaycanda bu işlə məşğuldular. Həftədə bir dəfə toplanırlar falan, belə şeylər olur. Biz əslində, mən təlimimi, mən ümumiyyətlə belə başdan başlayım. Azərbaycanda ədəbiyyat müəllimliyini bitirmişəm. Sonra mən magistrı da bitirdim. Daha sonra artıq mənim uşaqlıqdan sevdiyim psixologiyaydım. Sədəcə biraz evdən, biraz senin, yox, ixtisasını bitir tamamilə, ondan sonra davam elə. Mən daha sonra başladım artıq psixologiya dərsləri almağa, koçluq üzrə başladım. Aşkım kapışmaqdan dərs almışam. Başladım orada koçluğu bitirdim, mentorluğu bitirdim. Ondan sonra o magistr sayesinde bitirdim, magistrini. Daha sonra belə hamısı bir-birinin davamında gəldi. Numerologiya, ailə dizimi, regresiya. Belə-belə hamısı davam bir-birinə gətirdi. Və həmin prosesin içində mənim yolum çox gözəl insanlarla rastlaşdı. Bunun içində Türk müəllimləri daxildir, Azərbaycan müəllimləri daxildir. Və hər birinə buradan çox təşəkkür edirəm doğrudan da. Mənim inkişaf yolumda çox böyük yəni, xidmətlər olub. Və həmin prosesin içində mən ailə dizimi təlim aldım. Ailə dizimi əslində biz bu prosesdən çox əvvəl, hardasa 1-2 il əvvəldən biz bunu edirdik. Amma ailə dizimi artıq son bir ildə daha çox populyarlaşıb. Bunu biz ən çox onlayn şəkildə mən yerinə yetirirəm. Çox belə üzbəyüz görüşərək eləmirəm. Amma ehtiyac olanda onu da edirik. Sadəcə elə bir prosesdir ki, o insanın...
belə deyim də, birbaşa mən məsələn ailə dizimi seansına salmıram. Müəyyən hansı məsələ onu narahat edirsə, onunla bağlı konsultasiya keçirirəm. Baxıram, çünki bəzən hər şey bizim özümüzlə asılı, yəni bağlı olan bir şey deyil. Mənim həyatımdakı hər hansı bir qorxum varsa, bu mənim bu həyatımda yaşadığım şeylərlə tamamilə bağlı olmaya bilər. Bura əgər inanırlarsa, məsələn inanılırsa, regressiya deyilən bir anlayış var, keçmiş həyat terapiyası. Bayaq dediyim o idi bu arada. Eynən. Keçmiş həyat terapiyası, yəni keçmiş həyatlarına gedib o insan, məsələn mən Gülnar olaraq, bir fərd olaraq mənim özümün bir ruh olaraq yaşam yolum var və mənim indiki yaşamımda Gülnar olaraq fəaliyyət göstərirəm. Amma mənim bundan əvvəlki yaşamlarımda mən başqa həyatlar yaşamışam. Orada yaşadığım hər hansı bir hadisə mənim bu həyatımdakı qorxumu yaxşı mənada tövbə demiş tetikləyə bilər, təsir edə bilər. Çox üzr istəyirəm. Burada keçmiş həyat deyəndə nə nəzərdə tutulur? Sizin bundan bu ana qədər olan yaşınızdan söhbət gedir. Yox, xeyr. Ruhunun bundan öncəki həyatı. Bu nəzərdə tutulur. Orada yani inanılır ki, ruh bir dəfə dünyaya gəlmir. Buna inanılır. Ruh bir neçə dəfə dünyaya gəlir, inanılır və məsələn izah eləyir. Səndən təzə istedadlar kəşf edirəm. Bu Ya, bu dövrdə o qədər məşhurdur ki, istəyən sosial şəbəkələrdə, yəni tez-tez rast gəlir, ona görə məlumatlı hər şeydir. Çox gözəl bir şeydir əslində bu qədər ruhun necə deyim, inkişaf eləməyi, hər insanın əslində o yolu keçməyi. Çünki çox dərin bir prosesdir. Çox dərindir, vallahi. Mən bu dərinliyə getmək istəmirəm sözün açığı. Təbii ki, o seçimdir. Bayaq, yəni bir dənə orasını bitirim. Bayaq dediyim kimi, regressiya anlaşıq insanın özünün keçmiş həyatında yaşadığı proseslərdir. Amma ailə dizimi sırf nəsil üzrə, yəni mənim yaşadığım hər şey mənim özümdən bağlı deyil. Yəni bunu bilmək, indi filmdən gördüyüm qədər deyirəm, bilmək, anlamaq nəyi dəyişir ki insan həyatında? Bunun bir ehtiyacı olur ki, insan qarşı, yəni qarşı tərəf bizə yaxınlaşır. Mənim həyatımda, məsələn, keçə bilmədiyim hər hansı bir qorxum var. Mən onunla birinci artıq ondan bir konsultasiya edirəm və baxıram ki, onun özünün həyatından indiyə qədər yaşadığı müəyyən travmalarla bağlıdırmı? Əvvəla ona baxıram. Yox, deyilsə, sonra keçmiş həyatına baxıram ki, məsələn, keçmiş həyatımla bağlı o gəlirmi? Yox, o informasiya da gəlmirsə, mən ondan sonra onu ailə dizimindən salıram və yaxud da ailə dizimindən əvvəl nəsil terapiyası var. Yəni bu sırf sizin, məsələn, özünüzlə birbaşa keçirəcəyiniz bir seans ola bilər. Sırf toplu surətdə ailə dizimi şəklində elənilmir. Edə bilər. O prosesdən sonra belə ailə dizimi, yəni istəyə görə birbaşa ailə dizimi də edə bilərlər. Yox, mən bilmək istəyirəm bunun nəticəsində mən nə qazanıram? Sizin okey ehtiyacınız var, hər hansı bir qorxunuz var. Bayaq dediyim kimi, o sizin təkcə özünüzlə bağlı olan bir proses deyil. Sizdən düşünün, mən birinci nəsiləm. Məndən ana atam ikinci nəsildir, nənə babam 3 və bu belə davam edir arxaya doğru. Və yuxarıda hər hansı bir 7-ci, 8-ci nəsildə yaşanan hər hansı bir hadisə var, bir qorxu var. O proses orada bir düyün yaradır. O düyün həyatda enerji axınında mən bir fərd olaraq arxadan mənə gələn enerji ilə qidalanıram. Və nəsildən gələn enerji orada bir yerdə blok varsa, o mənim həyatıma, mənim fəaliyyətimə çox təsir eləyəcək, qorxumu yaradacaq. Məsələn, deyə bilərsən ki, mən tez-tez pul itirirəm, dayanmadan, məsələn, misal çəkirəm bu arada, dayanmadan məndən pul çıxır və heç bir şəkildə mən stabil gəlir vəziyyətindən çata bilmirəm və yaxud da ki, gəlirimi artıra bilmirəm. Pul yığa bilmirəm, məsələn. Pul yığa bilmirəm, həyatımda ya da elə bir blokaj var ki, belə deyə bilərsən, məsələn, gəlmir mənə gəlir-gəlmir, gəlirlərim dayanır və ya həmişə bu belə olur periodik olaraq, artıq 10 ildir belədir, dayanır da. Yəni, yəni həmin seanslar bu problemləri çözürmü? Baxırıq da, yəni ki, hə, mən elə keçə deyirəm, mən baxmıram. Sən efirdən sonra onunla məşğulsun. Sadəcə, yəni məsələ orasında deyim, sən izahı soruşursan, ona görə deyirəm ki, necə olur daha qısa yolla da belə. Ki, artıq bu blokaj səndədirmi, səndə deyilmi, nəsilə mi aiddir, ona baxılır. Özümü budur seansda hiss elədim, üzr istəyirəm. Günar xan, fikirləriniz varsa yekunlaşdıraq bu hissəni. Eynən, orada artıq bu proses həll olunandan sonra, oradakı blokaj aradan qalxandan sonra, çünki nəsin içinə girirsiniz artıq siz. Düşünün, nənə babanızı tanıyırsınız, onların həyatını bilirsiniz və bunu siz özünüz şuurlu şəkildə eləmirsiniz. Orada müəyyən insanlar var, onların enerjilərini alır və ona uyğun şəkildə danışır. Və bəzən görəcəksiniz ki, onların təzahürləri sizin həyatınızda var. Bayaq xanımın qeyd elədiyi kimi, məsələn, pul itirsiniz, pul saxlaya bilmirsiniz, neçə nəsil əvvəldə pulla bağlı hər hansı bir şey yaranıb, yaşanıb. Oradakı o proses artıq bu həyatınıza çox təsir eləyir. Söhbətimizin ikinci hissəsinə başlamamışdan qabaq istəyərdim proqramın baş sponsoru ABB-dən danışaq. Faydalı cashback ABB yeni layihəsi ilə artıq qarşınızdadır. İndi cashback toplamaq üçün sizə 5 paket və hər paketin daxilində 5 fərqli kateqoriya təqdim edilir. Beləliklə siz hər ay daha
daha çox kateqoriyadan qazanc əldə edəcəksiniz. Qazandığınız cashback-lərdən istifadə etməyin də artıq daha çox yolu var. Faydalı cashback ilə siz kommunal və digər ödənişlərinizi icra etməklə yanaşı, yığılmış cashback-ləri ABB kartınıza köçürdə və pul şəklində istifadə edə biləcəksiniz. Elə indi ABB mobile tətbiqini yükləyin və xərclədikcə daha çox qazanın. Verilişimizin sponsoru Hyundai-dən 357 kampaniyası davam edir. Artıq Hyundai Elantra və Hyundai Sonata modelləri ilkin ödəniş 20% olmaqla 3 illik hissəli ödəmə imkanı, 5 illik hədiyyə yağ dəyişmə xidməti və 7 il 150 min kilometr rəsmi Hyundai zəmanəti ilə bütün rəqiblərinə meydan oxumağa gəlir. Hyundai sürmək həmişə sərfəlidir. Ətraflı məlumat www.hyundai.az, telefon 989. Kontakt 10 proqramının sponsoru da yalnız bir gün, yalnız bir ünvanda. Ayın 18-i axşam saat 9-dan gecə 12-yə qədər Azadlıq Prospekti mağazamızda nağd alışda 60%-ə qədər endirimlər sizi gözləyir. Üstəlik endirimli qiyməti 3 dəfəyə, mebel, qabqacaq və tekstil məhsullarında isə 6 dəfəyə ödəyə bilərsiniz. Şeş atsaz, məhsul dəyərinin 5, 25 və 100%-ni geri alacaqsınız. Şeş qoşa atsaz, Volkswagen ID.4 elektromobilini aparacaqsınız. Ətraflı məlumat Ulduz 6060 nömrəsində, telefon nömrəsində dedim, kontakt.az saytına da daxil olub, digər məlumatları öyrənə bilərsiniz. Yine təklif eləyirəm ki, keçək Baliyin özünə. Baliyə niyə getmişdiniz? Çox qəşəng sualdır. Mən hardasam həmin prosesdən 3 ay əvvəl hamının bildiyi Ye Dua Et Sev kitabı var. Yəni onun filminə baxmışdım və onun filminə baxanda əslində film çoxdan çəkilmişdi, amma mən həmin müddətə baxmağım təsadüf eləyirdi. Baxdım və oradakı Julia Robertson. Eynən, oradakı qadınla o qədər eynilik hiss elədim. Buradakı eynilik onun keçdiyi ruhsal həyat yolculuğu, orada yaşadığı proseslər filan və orada müəyyən qədər özümü gördüm. Və mənə o qədər maraqlı kimlər gəldi ki, kimlər özünü görmədi ki? Eynən. Və mənə o qədər maraqlı gəldi ki, mən əslində, yəni heç mənim xəyallarımın belə ölkəsi deyil idi Bali. Yəni mən bunu həmişə dilə gətirirəm. Xəyallarımda belə yox idi ora getmək. Bali kimi bir bölgə. Eynən, heç, yəni heç. Amma İndoneziyanın başqa yerlərində olmadınız. Ancaq Baliyə getdiniz. Eynən, Balidə olduq. Balinin müəyyən yerlərində oldum. Və həmin müddətdə yenə deyirəm, mən Avropaya falan düşünürdüm, mən İtaliyaya düşünürdüm, əvvəllər magistr təhsili üçün getməyə. Yəni qismət elə gətirdi ki, heç cür gedə bilmədim. Və ora getmək çox təsadüfi bir şəkildə alındı. Rəfiqəm dedi ki, bəs gedək, orada bir müddət yaşayaq. Həm işimizlə bağlı olaraq orada müəyyən bir terapiyalar görək, enerji açılımları görək, orada müəyyən müəllimlər var, onlarla kontakt olaq. Sırf enerji sahəsi ilə bağlı, həm də ora çox gözəl möcüzəvi şəhərdir, gedərik, gəzərik, vaxt keçirərik. Ən çox bununla məqsədinə. Və biz bunu düşünərək yaşamaq məqsəddir. Ən az minimum 6 ay düşünərək yola çıxmışdıq. Amma qismət elə gətirdi ki, bəli, 2 ay bəs elədi. Çünki ora o qədər möcüzəvi bir sehirli yerdir, Bali. Həqiqətən onun çox zaman deyirlər ki, ada canlıdır. Həqiqətən elədir. O qədər aktivdir, enerjilər o qədər aktivdir. Yəni, adanın, yəni bunu gedən çox adam dilə gətirir ki, adanın qəbul eləyib eləməməyi var. Və adaya daxil olandan, yəni mən çox istəyirəm bunu bölüşüm, biz ilk samolyotdan endik, təyyarədən enəndə mən Bali gedəcəyim üçün çox həyəcanlıydım. Dəhşət həyəcanlıydım və çox sevinirdim. İstəyirdim ki, ürəyim belə çırpınır, çox belə həyəcan içindəyəm, çox maraqlı gəlirdi mənə. Və mən təyyarədən endim, yolu gedəndə elə bildim, tamam başqa bir sivilizasiyaya düşdüm. Çox fərqli bir yer idi. Yer xalça tamamilə. Qıraqlar yenə xalçalarla bəzənib, Denpasara düşdük biz. Və baxıram, o qədər fərqli gəlir. Hamı da gülür. Hay, hay, hay. Hamı belə eləyir. Və yəni, birinci çox insana xoş gəlir. Digər tərəfdən zətən işin şokundayam. Və gəldi, o qədər proseslər o qədər gözəl və rahatlıqla getdi ki, çünki biz ilk olaraq tranzitlə uçmuşduq. Kuala Lumpurda bizə deyildi ki, ola bilər ki, siz orada qəbul eləməzsinlər. Ola bilər ki, müəyyən nə bilim, sənədlərdə problem ola bilər. Biz də dedik, yox, yəni ki, başqa heç bir problem yoxdur və o qədər rahatıq ki, gedəcəyik. Çox rahat gedəcəyik və heç bir problem olmadı. Çox rahatlıqla xoş gəlibsiz deyib bizi yəni yolladılar. Şəhərə girəndən o qədər gözəl möcüzəvi enerjilər var idi. İnsan hiss eləyir ki, şəhər səndən danışır. Eşidə bilənə. Çünki o qədər nə düşünürsən, reallaşır. Nə istəyirsən, yaşayırsan. Adi yol gedirsən, baxırsan. Zətən eyfariyadaydım, baxıram. Ay, nə gözəldir, bura nə gözəldir. O qədər insanlar, sevgi dolu. Bali desəz, mənə ilk deyəcəyim söz sevgi şəhəridir. Çünki bunun əslində biraz bir mənası da var. Niyə Bali? Məsələn, bu sualı verəndə
biz enerji mərkəzləri ilə işləyirik, çakralar, yəni enerji mərkəzləri deyilən anlayış var və dünyanın müxtəlif hissələri, yəni bədənimizin necə çakra enerji mərkəzləri varsa, dünyanın da enerji mərkəzləri var və Bali mənim oxuduğum qədərindən ürək çakrasını simvolizə edir. Və ora ona görə sevgi ilə dolu şəhərdir. Ora gedən insan ilk olaraq sevgi yəni açılır, ürəyi açılır. O insanların orada sizə necə yanaşdığı, sevgi ilə yanaşmağı, gözlərinizin içinə baxanda necə gülmə, dəyər vermələri o qədər hiss olunur ki. Və insan o prosesin içində həqiqətən sevməyi bir içində sorğuluyor sanki. Doğrudan da mən sevgini düz anlamışam və yaxud da sevgi nədir? Çünki insanlar pula ehtiyac duymadan o qədər gözəl yaşayış yaşayırlar, o qədər xoşbəxtdirlər, xoşbəxtliyi sorğuluyursan. Aha. Siz ora dediniz birinci düşdüyünüz hər oldu? Denpasar. Denpasar oldu. İki ay müddətində yaşamışsınız. İki ay müddətində eyni yerdə mi yaşamışsınız? Sonra yoxsa yer mi dəyişmişsiniz? Haralarda? Mən əslində biz Denpasara düşdük. Denpasardan sonra bizi gəlib elə bir sürücümüz götürdü. Ubud'a getdik. Aha, Ubud'da yaşamışıq. Və Ubud bizə deyildi ki, belə deyək, daha bizim istədiyimiz sahələrindən daha çox, necə deyim, doluydu. Biz orada müəyyən bir, ən çox deyilir, məsələn, heykəl taraşdıq, filan, incəsənə sahələri daha çox meylidir. Digər tərəfdən də orada müxtəlif, yəni, çox sakit bir yer idi. Əyləncə üçün deyil də, içinə enmək istəyən insan üçün Ubud çox gözəl bir yer idi. Və biz Ubudda yaşayırdıq, qaldığımız yer Ubuduydu. Amma gəzinti üçün Kutaya gedirdik filan, yəni müxtəlif yerlərə, Uluvatı filan gedirdik. Gəzmək üçün, gəzmək məqsədindən gedirdik, amma yaşadığımız yer Ubuduydu. Ubud yaşadınız orada kirayə mənzil mi götürdünüz, oteldə mi qaldınız, necə bu prosesləri də bizə danışın. Bəlkə gedib bundan sonra bir 3 ay, 5 ayda kimsə qalmaq istəyə bilər, müəyyən məlumatı olsun. Çox sevinərəm, getsinlər həqiqətən. Çünki biz ilk düşəndə, misal olaraq, biz əvvəldən danışmışdıq hər şeyi, qalacağımız yeri filan. Orada ümumiyyətlə iki tip yaşayış yeri var. Bir, özlərinin yaşadığı lokal yerlər, yəni ki, çox belə onlar taxta evlərdə yaşayırlar, açıqdır müəyyən qədər və yəni kərtənkəllərlə filan dolu bir yerdir. Birinci yaşayış tipi belədir. Amma bizim qaldığımız yer villalar idi. Bunun da əsas səbəbi, yəni Avropa stilli evlərdir. Bunun da əsas səbəbi bizim kərtənkələ qorxumuz idi. Kərtənkələdən qorxursunuzsa, yəni ki, orada bu qorxunuzu çox gözəl yenə bilərsiniz. Düzdür, mən yenmədim. Bu villa, villa necə yəni? Kərtənkələ villaya gəlmir, yoxsa villa mühafizəsi buraxmır kərtənkələni içə? Necə olur? Bağlıdır, bağlıdır. Çünki Avropa stilidir. Orada artıq pəncərələrdir filan filan bağlıdır. Bizim öyrəşdiyimiz yəni sistemdədir. Amma onların özü üçün taxtadandır, arada məsafələr var, boşluqlar var. Yəni kərtənkələ onlar üçün çox adidir. Çox adidir və onu çox necə deyim, mən deyəndə ki, kərtənkələdən mən qorxuram. A, niyə qorxursan? Belə o qədər belə fərqli bir şəkildə deyirlər ki, qorxma, yəni niyə qorxursan? O qədər biz gəlirdi artıq bizim orada, yəni öyrəşmişdilər işçilər ki, kərtənkələni görəndə onu gəlin götürün deyə xahiş edirdik. Onlar bizə belə qəribə baxırdılar ki, yəni onlar necə qorxur? Baxın, deyir, toxunun, toxunun heç nə yoxdur. O qədər bizə belə yanaşırdılar ki. Amma yəni bizim üçün qorxuluydu şəxsən. Əslində o da bir müddətdir. Niyə insanla qorxusundan üzləşirsən? Əslində görürsən ki, qorxulacaq bir şey deyil. Bir dəfə mən oturduğum yerdə axşam idi. Göydən nətər üstümə düşdüsə, yəni həmin anki sonra gördüm ki, oradan qorxulacaq bir şey deyil. Amma insan şüurunda o qədər öyrəşdirməmişik. Bizə adi gəlir. Balaca timsaha bənzədir. Hə, doğrudan da elədir. Sürtünə ümumiyyətlə qorxu. Çox, ona görə yəni o qorxu biraz insanın özündən bağlı bir şeydir. Yəni mən o qorxumu aşmadım orada. Qorxular yenə də qalır. Misal üçün o villanı 2 aylıq, 3 aylıq və ya digər bir evi, otağı 2-3 aylıq kirayə eləmək neçəyə başa gəlir? Əgər yerli əhalinin yaşadığı tip yerdə yaşayacaqsınızsa, daha ucuz başa gələcək. Amma bayaq dediyim kimi, Avropa stili villalarda qalacaqsınızsa, daha komfortlu. Bəli, daha komfortlu. Burada komfortdan nəzərdə tutduğum, yenə deyirəm, evin tikilmə tərzi də ən çox bağlı olmağıdır. Yəni, içindəki şəraitə görə daha çox qiymət dəyişir. Və ən çox belə yerləri də turistik və biraz da necə deyim, ən çox turistlər üçün daha çox yaradıblar ki, yəni daha rahat olur, hostel tipli belə deyək, amma daha rahat olur bizim məsələn yaşamağımız üçün. Lokal yerlərdə qalacaqsınızsa, yerli əhalinin yaşadığı yerlər bizim pulundan haradasa 500 manat idi. Aylıq. Aylığı. Biz zətən 2 nəfər idi, bir otaqda 2 nəfər qalırdıq. Ona görə, yəni belə deyim, 500 manat idi. Amma biz orada qalmadığımız üçün 1000 manat, 1000 dollar arası qiymətlər dəyişirdi villalarda. Belə.
Aha, dəyişir. Atellərdə qiymətlərlə məs maraqlandınız? Atellərlə çox maraqlanmadıq sözün düzü. Amma yəni atellərdə də Kuta'da falan atellər var idi. Neçə ulduz istəyirsinizsə, yəni düzdən belə okeana sıfır şəkildə atellər var idi, gözəl atellər var idi. Amma biz sözün düzü sırf o məqsədlə getmədiyimiz. İstirahətə gedirdik, amma sırf oteldə gecələməmişdik. Günar xanım, seçimi eləyərkən saytlardan, internetdən seçim elədiniz, ev seçimi və s. Çünki bəzən olur ki, bilmirəm bu Bali-də nə qədər belə rastlaşılan halda, amma başqa ölkələrdə seçirsən bir ev, artıq ödənişini də eləyirsən Airbnb-də və ya Booking-dən digər saytlardan. Amma sonra ora gedib çatanda baxırsan ki, eyni yer deyil, tamam başqa bir yerlə qarşılaşırsan. Eynən, o, biz ondan biraz rastlaşdıq sözün düzü. Yəni, orada da artıq bizim sadəcə həqiqətən şansımız onda gətirdi ki, biz müəyyən əlaqələrlə getmişdik. Və gedəndə bizim də çox gözəl bir sürücümüz var idi Oman. O qədər belə insan, o qədər belə insan canlısı biri idi ki, bizə çox kömək elədi. Bizim adi, biz bir müddətdə villadan çıxıb, getdik, yerli halini yaşadığı bir yerdə yaşamaq istədik və bir gün sadəcə orada qala bildik. İkinci gün heç qala bilmədik və biz oradan çıxıb təzdən villamıza qayıtmaq istədik və vəziyyət elə gətirir ki, yerlər doludur. Biz yer tapa bilmirik və biz Ubud'da yaşamaq istəyirik, daha rahat bir mərkəz, yəni yerdə yaşamaq istəyirik. Onun üçün bizə, məsələn, əlaqələrimiz çox kömək elədi. Ona görə biz o proseslə çox rastlaşmadıq. Amma, bəli, onlar da gördü. Çünki həmin prosesdə biz ki, yerli, belə deyim, əhalinin yaşadığı daha çox yerə getmək istəyirdi. Həmin yerlərdə şəkillərə baxırıq, gedirik eyni yer deyil. Tamam fərqli, tamam belə yaxşı tərəfini çəkib, pis tərəfini çəkmək misal olaraq. Ona görə biz də rastlaşdıq. Bax, məsələn, nə ilə rastlaşdıq? Biz həmişə danışırıq Bali haqqında turist olan insanlarla. Orada turist kimi gedən daha rahat, gözəldir, hər şey əladır. Amma yerli insanların da yaşadığı yerə getmişsiniz. Nə fərqlər var? Bizdən nə ilə fərqlənirlər? Nələr sizi narahat elədi ki, orada qalmadınız? Əslində, bizdən çox birinci fərqlər odur ki, bizim qədər, belə deyim, rahat deyil ərazilər, şəraitləri daha doğrusu. Onlar, nə bilim, biraz daha konfort olmayan yerdə yaşayırlar. Bayaq dediyim kimi, heyvanlarla çox iç-içə yaşayırlar. Özlər bunu seçiblər də. Eynən, çox təbii. Mən bildiyim qədər onların illik gəlirləri pis deyil. Bali sakinlərindən söhbət gedir. Turistlər ki, çox gedib gəlirlər, onlar müxtəlif vasitələrdən yaxşı pul qazana bilirlər. Yəni, yaxşı pul qazanırlarsa, sizcə niyə bəs gedib diskomfort yaradan yerlərdə daha çox yaşamağa üstünlük verirlər? Onlar onu diskomfort olaraq görmürlər, məsələ odur. Onların öyrəşdiyi bir prosesdir və mən deməzdim, əslində, çox da qazanırlar. Oranın müəyyən bir, necə deyim, dövrləri var ki, həqiqətən turist çox gəlir və yaxşı gəlirlər olur. Həmin müddətdən sonra əslində, yəni o qədər onların özünün bəzən biz çünki gedəndə COVID dönəmindən sonraki dönəmə düşmüşdü bizim getməyimiz. Bizə deyildi ki, biz COVID dönəmində çox əziyyət çəkdik. Yəni heç bir turist gəlmir və əhali meyvələrlə qidalan meşəyə gedib meşədən sırf meyvələr, yəni dərib, gəlib təzən elə qida həyatda qalmağa çalışırdılar. Çox çətin dönəmdən keçmişdir. Belə normalda onların illik gəliri, məsəl üçün, 30 min dollardır da təxminən. Yəni, bununla bağlı konkret rəsmi açıqlamalar var İndoneziya hökumət tərəfindən. Amma onların, yenə deyirəm, onlar, o qədər mən orada onları gördüm ki, o qədər pula bizim baxdığımız kimi baxmırlar. Pul onlar üçün xoşbəxtlik yaradan bir, belə deyim, vasitə deyil. Vasitə də məsas vasitələri deyil, qətiyyən. Onlar birbirinə münasibətlər olsun, onlar o qədər önəm verirlər ki, yəni pul onlar üçün daha bir kiçik qalır. Hə, önəm verirlərmi? Verirlər. Orada çox, yəni, bunu hamı deyir ki, karma anlayışı onlarda çox güclüdür. Yəni, bir manata belə onlar çox dəqiqliklə yanaşacaqlar. Heç kimin haqqı üstlərində qalmasın, ona çox fikir verəcəklər. Və o cəhətdən, yəni, çox belə, necə deyim, özlərinin sərhədləri var. Siz də onun haqqlarına girə bilməzsiniz. Onu da çox gözəl şəkildə qoruyurlar. Və balansda çox gözəl şəkildə saxlayırlar və onların bayaq dediyiniz kimi, məsələn, diskomfort hiss eləməməklərinin birinci səbəbi odur, öyrəndikləri bir ərazidir. Nənə babalar elə yaşayıb və neçə nəfərli bir ailədir. Artıq o prosesin içində, o ailənin içində böyüyüblər, qalıblar. Onlar üçün çox adidir bu və o qədər başqa şeylər tapırlar. Məsələn, mən belə deyərdim, mənim orada ən birinci gözləmlədiyim və xoşuma gələn digər məqam nə idi? Orada hamı işləyirdi. Yəni, işsiz insan yox idi. Əgər orada gedib bir iş quracaqsınızsa, məsələn, müxtəlif ölkənin vətəndaşları orada gedir, yaşamaq məqsədindən gedirlər. İş quracaqsınızsa, o iş və yaxud da bir, bura aid hər hansı bir biznes və yaxud da ev tikəcəksiniz, heç bir fərqi yoxdur. Sizin öz adınız ola bilməz. Bunu biz, yenidirəm, o sürücümüzlə çox belə əlaqədə olduqca o bizə çox məlumatlar verirdi. O qətiyyən, yəni sizin öz adınız ola bilməyəcək. Xarici
bir vətəndaşın orada bir mülk edinmə, yer, torpaq əldə etmə ixtiyarı yoxdur. Xeyr. Və heç vaxt olmur da bu. Hələ yəni ki o mənada yoxdur. Yəni bir var 3 il, 5 il yaşayandan sonra olar. Yox, yoxdur. Amma o müddətdən sonra necə olur? Sizə oranın bir yerli vətəndaşının adına eləyib, bəli, ortaq şəkildə gedə bilərsiz. Bəs ailə qursan necə? Ondan məlumatımız yoxdur. Xeyr, yoxdur. Yəqin ola bilər. Amma sırf orada bir xarici, oranın öz vətəndaşı artıq orada olmalıdır, adı olmalıdır. Və oradakı prosesdə belə bir şey var ki, işçilər ancaq oranın vətəndaşlarını işə götürə bilərsiniz siz. Öz vətəndaşların üçün o qədər gözəl şəkildə iş yaradırlar. O mənim isə çox xoşuma gəldi. Hansı sahəyə gedirsiniz, gedin, adi restoranlara gedin, cavan uşaqlar da işləyirlər. Həm öz pullarını çıxardırlar, çünki onlar kolleclərə gedirlər, xaricə gedirlər. Müəyyən qədər və öz yəni çox işləyirlər öz üzərlərində. Bura təhsil daxildir, bura hər şey daxildir və birinci növbədə onlara peşə verilir. Bu qədər gözəlikdir. Yəni hər məsələn məktəbi qutaran biri mütləq şəkildə heç nə olmasa, yəni yemək bişirməyi bilməlidir. Hər hansı bir sahəni mütləq şəkildə bilməli idi ki, əlində peşə olsun. Mütləq. Yəni təhsil almaya bilər, ailə təhsil, amma peşəsi mütləq əlində olmalı idi. Orada mən bildiyim qədər elə siz dediyiniz kimi turistlər gedirlər və yaşam məqsədi ilə də gedirlər. Bir çox biznes açır, kafe restoranlarında tutmuş, başqa bilmirəm indi geyim mağazalara qədər varmı ya yoxmu? Amma danışılana görə var. Gördünüzmü, rastlaşdınızmı? Və çox adam deyir ki, Bali əvvəl kimi deyil. Artıq orada o qədər adam var ki. Artıq o qədər adam var. O düzdə çox adam var. Sadəcə ona görə bizim o budu seçməyimizin birinci məqsədi oydu. Adam çox az idi. Nisbətdə çox az idi, belə deyək. Digər turistik yerlərdə, məsələn, Kutada filan həqiqətən gəzmək istəyən, dolu-dolu yaşamaq istəyən, nə bilim, istir klublarından tutmuş, hər bir şeyi orada bir şəraiti var idi. Məsələn, biz əyləncə məqsədindən ora gedirdik. Amma yaşamaq məqsədi Ubudu seçmişdik. Şəhərdən uzaqda, sakit. Necə gedib gəlirdiniz? Şəhər, ada arasında nəqliyyat necə idi? Yəni, ada daxilində nəqliyyat? Ada ümumiyyətlə bayklar, yəni motosikletlərlə birinci vasitə budur. Digər olaraq maşına istifadə edirdi. İlkin olaraq, yəni vəsiqənizin olmağı mütləq şərtdir. Təbii ki, yollar bizim yollardan fərqlidir. Yəni, pis. Amma pis olaraq həm də biraz da sürüş fərqlidir. Məsələn, onlar sağdan, soldan, o cəhətdən fərqlidir. Digər tərəfdən də, məsələn, qorxunuz yoxdursa, motosikletlə çox rahatlıqla hər yerə gedə bilərsiniz. Maşından biz istifadə edirik və ən çox pul yola gedirdi. Yəni, bu ən birinci şərt, yəni birinci şeydir. Çünki yolda o qədər biz məsələn sürücümüzlə gedirdik, o bizi aparırdı hər yerə maşınla getmək. Bizim üçün biraz həm diskomfort idi, həm də çox komfort idi. Niyə diskomfort idi? Maddi olaraq çünki çox əslində gedirdi büdcəmiz. Digər tərəfdən də bəzi yerlər vardı ki, ora maşınla çox əlverişli olmurdu. Motosikletdə daha rahat gedirdi, vaxt olaraq falan daha. Ona görə də hər iki vasitədən istifadə eləmək olar. Aha, əgər vəsiqəniz varsa. Hə, indi bir cavan cütlüyü getdi Baliyə. Çatdı, Ubud belə gəldi, o birisi şəhər belə getdi. Harda istirahət eləyəcək və tövsiyə olunan istiqamətlər hansılardır? Ümumiyyətlə, baxır, cavan cütlüyü olaraq gedilirsə, məsələn, bu balaya falan daxilirsə, çox vaxt Ubuda gedir, orada müəyyən otellər var. Bəli, otellərdə çox rahatlıqla qala bilərlər. Yəni, bayaq dediyim mənim tip deyil də, sırf 5 ulduzlu otellər, 7 ulduzlu otellərdə çox rahatlıqla qala bilərlər. Amma, məsələn, Ubudun daxilində də var, yenə deyirəm, gənclər və daha çox da, yəni sırf balay məqsədindən gedənlər, Ubuddan da daha çox digər yerlərə üstünlük verirlər. Olubatudur, Kutada, bunlar daha onun üçün daha əlverişlidir, belə deyərdim. Amma bizim kimi o, yəni daha çox sakitlik istəyən, daha çox müəyyən başqa məqsədlərlə gedən insanlar da Ubudu tərcih edirlər. Ona görə yəni ki, ora gedib çox rahat bir şəkildə, əgər yox, tək qalmaq istəyirlərsə, amma belə bir məqamda var, tək qalmaq istəyirlərsə, həqiqətən təbiətlə baş-başa qalmaq, yaxşı mənada oranın enerjisinə uyğunlaşmaq falan, Ubud çox gözəl yerdir. Çox gözəl yerlər var. Bəli, meditasiya eləmək. Orada müəyyən çoxlu məbədlər var. Biz ən çox, mən işimlə bağlı olaraq ən çox məbədlərə gedirdik. Orada müəyyən yerlərdə olurduq. Yəni, həm turistik olaraq gedə biləcəyiniz, həm də oradan yaxşı mənada zövq alacağınız çox yerlər var. Maraqlı hadisə oldu mu başınıza gələn? İki ay müddətində. Əslində, çox maraqlı hadisələr var. Əslində, bayaq qeyd elədiniz meyvələr falan. Oranın çox gözəl meyvələr var. Və misal olaraq, mənim həmişə, mənim güldürən qısa bir məqam nədir? Həmişə gedəndə orada bir dənə meyvə var idi.
İlan meyvəsi deyilir əslində Aha. türk dilində. Orada salak bali deyilirdi buna. Salak bali. Salak bali. Və hər dəfə ona baxanda bizi çox biraz belə sarımsağa oxşayan bir meyvədir. Biraz belə qoz kimi çox fərqli bir meyvəydi. Çox gözəl dadı vardı. Hər dəfə ona baxanda o qədər gülürdü ki, salak bali, salak bali. O qədər zarafat eləyirdi ki, onlar üçün yəni ki, adi salak konda gələn bir meyvədir. Salak gedir dadı. O mənim üçün məsələn çox gülməli bir şey idi. Hər ona baxanda gülürdüm. Hər dəfə dedim ki, yəni özü hər dəfə dedim ki, estağfurullah, hələ deməyin də salat. Tərzi belə də deyirdim. Mənim üçün çox maraqlı idi. Ona görə yeməkləri olsun, oradakı yerlər olsun. Vegetarian qidalanırlar. Özləri. Vegetarian qidalanmaq üçün çox gözəl şəraitləri var, amma Hı-hı. özləri sırf vegetarian qidalanır deyə bilmərəm. Özləri ət yeyirlər. Ət yeyirlər. Yeyirlər. Və onların ümumiyyətlə belədir ki, hindular da var, müsəlmanlar da var. Hı-hı. Və məsələn biz mən rəfiqəm vegetarian olduğu üçün çox rahatlıqla vegetarian yeməkləri də tapırdıq. Yəni bəzən ətlə də qidala, mən ətlə qidalandığım üçün qidalanı da bilirdim. Ona görə onlar üçün şərait çox gözəl var. Tərəvəzlər olsun, meyvələr olsun. Həm vegetarian insan üçün, həm də mənim kimi. Yəni hər cür bir şey yeyən insan üçün eynən. Çox gözəl idi, çox rahatlı cəhətdən də. Deyirlər banan orada müqəddəs meyvə sayılır, müqəddəs bitki sayılır hətta. Çoxdur orada, çünki banan ağacları çoxdur. Ona görə də yəni daha rahatdır onların əlinin çatmağı, daha rahatdır onların bananlarla, necə deyim, yəni banan onlar üçün çox bizim qədər deyil. Onlar necə da... ki, buğda, yəni çörək belə deyək, müqəddəs sayılır o formada. Çoxdur, amma belə bayaq dediyim kimi, qida, ət falan qidalanırlar özləri. Onlar o cəhətdən də bir... Dəniz məhsulları da çox populyar olur. Dəniz məhsulları bəli. Özlərində məxsus belə xüsusi nələrsə var. Bu İndoneziyanın milli mətbəxinə aid bir yeməkdir deyəcəyimiz və dadı damağınızda qalıb. İndi də onu axtarırsınız. Bişirmək istəyirsiniz, bişirə bilmirsiniz, restoranda axtarırsınız, tapa bilmirsiniz və s. Mənim, yəni bəlkə də çox belə xırda səslənəcəyəm. Orada körili bir toyuq yemişdim. Nəli toyuq? Körili toyuq yemişdim. Körili toyuq. O qədər dadlıydı bizim eynən o qədər dadlıydı o qədər özü belə şorba kimi idi içində toyuqla idi onun vegetarianı da var idi amma mən toyuqla olanı yeyirdim hər dəfə yanında da istərsiniz indi qarnirlər verirlər o qədər dadlı olurdu onun dadı oradakı o mənim damağımdan getmir amma onların ümumən gedəndə məsələn sırf yemək olaraq da belə deyim hər cür qidalana bilərsiniz bayaq sizin də soruşduğunuz kimi vegetarian da qidalana bilərsiniz onların öz yerli mətbəxindən də qidalana bilərsiniz və yaxud da digər fast food falan qidalana bilərsiniz. Seçimlər çoxdur. Ona görə o cəhətdən, yemək cəhətdən bir sıxıntı yaşamadıq biz. Mən bilmirəm, Bali ilə bağlı eşitmişdim, yoxsa başqa adalar idi. Sualtı restoranlar orada deyil. Maldivdə olmalıdır, səhv eləmirəm. Ağlıma gəlir. Ola bilər Maldivlərdə. Hə, mən orada görmədim. Ola bilər. Amma yəni ona görə orada müəyyən mənada yenidirəm yeməklə. Məsələn, mənim oranın milli olaraq deyə biləcəyim, yəni mənim xoşuma gələn nasi qoreng idi. Çox bəyənirdim. Belə düyüydü. Yanında yumurta qayğanaq üstünə qoyurlar. Yanında belə tərəvəzlər falan çox fərqli bir yemək idi, maraqlı. Bir də ədviyyatlar çox gözəl idi. Aha. Ədviyyatlar narahat qədər... eləmir adam o. Məni narahat eləmirdi. Çünki mən ədviyyat sevənəm. Məni o qədər narahat eləmirdi. Ədviyyatların xüsusi çünki qarışımları var idi insanlar rahat eləmirdi. Çünki Malayziyada, Şrilankada, Hindistanda o qədər çox istifadə eləyirlər ki, ədvaları. Burada narahat eləyəcək dərəcədə deyil. Sadəcə çox acılı sevirsinizsə, mən acılı sevənəm, amma onun acısını qatlana bilmədim. Dedim ya, bir dənə sadəcə dadına baxıb kənara qoymuşum, çox acı idi. Yəni acı limiti bizimkindən çox-çox üstdədir. Hətta bizim sürücümüz dedi ki, yəni ki, onu sən yeyə biləcəksən. Mən dedim, ha, mən acı sevənəm, rahat yeyəcəm, amma heç cür yemək yeyə bilmədim. Aha, sual var. Mən son olaraq birisi nə maraqlıdır mənə? Məsələn, ora gedəcək olan insanlara, turistlərə və yaxud qalmaq istəyənlərə nəyi təcrübədən keçirməyi tövsiyə edərdiniz? Mən tövsiyə edərdim oradakı məbədlərdə olmaqlarına. Aha, var elə bir hansısa xüsusi bir spot, əsas yer? Var. Məsələn, Lempuyang deyilən bir məbəd var. Cənnət qapısı deyilir. Cənnət qapısı. Bəzən çoxca şəkillərdən çox onu görülür. İki qapıdır və arada insanlar durur. Aşağı su kimi görsənir, sanki suyun üzərində. Amma əslində su deyil. Biz ora gedəndə onu çox belə təcrübə elədik. Mirajdır. Ora biz siz necə? Biz məsələn ora gedəndə ümumiyyətlə gəlirlər aparırlar belə deyim. Bir vasitə ilə gedirsiniz. Gedəndən sonra içəri daxil olursunuz.
qiymət də çox ucuz bir məbləğ idi. Yəni 7 manat falan verib içəri daxil olursunuz məbədə. Nə qədər? 7 manat. 7 manat. Bizim bundan çox, çox rahatdır. Daxil olsa mənim belə haşiyə çıxım. Bizim mənim orada ən çox sevdiyim nə oldu? Yerli əhali üçün hər şey pulsuz idi. Yəni məbədlər falan hara gedirdilərsə onlar üçün heç bir pul istifadə, yəni yox idi, ehtiyac yox idi. Biz elə bir pul ödədik və getdik. Saat 6-dan başlayır məbədin girişləri. Amma yəni cəmaat məsələn 5-dən falan gedib orada sıra tuturlar. O qədər sıra var idi, o qədər növbə var idi. Yəni 2-3 saat təkcə gözləmişik və gözlədiyimiz sadəcə 1 dəqiqə üçün idi. Oradakı o şəkil üçün. Və ilk olaraq baxın, arxada Agung dağı görsənir, Agung vulkanı görsənir. Qarşıda o dediyim cənnət qapısıdır. Cənnət qapısıdır və gedirsən orada şəkil çəkir. Aşağı su kimi görsən, amma heç də su deyil. Telefonu o qədər gözəl qoyurlar ki, aşağı yansıyır. Əsas daşdır. Yəni ki, yerdir. Və daş o qədər gözəl şəkildə görsənir ki. Və sanki suda əks olunur. Suda əks olunur və həmişə də zarafat elədiyimiz bir şey var. Next pose, next pose deyib tez-tez çəkdirir. Heç 30 saniyə bir insan orada qalmır. Yəni tez-tez çəkdirir. Demək ki, bu hansı meditasiya üçün belə, yəni gedib gəzə biləcəyim bir yer deyil, hə? Tez-tez orada. Xeyr, orada ən çox yenidirəm sırf turistik gəzmək, şəkil çəkdirmək üçün və orada arxada Agung dağı görsənirdi. Mənim ən gözəl təcrübəm mən onu deyərdim. Foto varsa bu arada yerləşdirərik bizim YouTube üçün. Verərəm. Mənim Agung vulkanı, yəni yanardağdır. Agung dağınla olan proses mənim üçün çox maraqlıdır. Neynəmişik orada? Ora əslində müəyyən dağlar var, orada vulkanlar var. Aha. Agung ən... Agung və Gunung. Batur. Batur. Aha. Bəli. Batur daha belə kiçik idi. Biz bir boşa getdik Agunga. Yəni... Vulkandır, aktiv vulkanlar aktiv vulkan. Da bu arada, onu da deyim. Aynen. Aha. Yəni orada partlasa heç kim ona garantiya vermir. Yəni siz özünüz istəyib gedirsiniz. Yəni bu sizdən bir nəsə yazılı nəsə götürürlər. Bəli, götürürlər. 1963-cü ildə axırıncı dəfə partlayıb. Yəni üzərindən yetəri qədər vaxt keçib. Vaxt keçib, bəli. Bu yaxınlarda hardasa 2018-19-da da deyildi ki, müəyyən qədər bir partlayış olub. Amma o çox kiçik həcmli idi. Əvvəlki kimi çox olmur. O heç nə eləməz. Yəni o bəli, o heç nə eləməz. Biz məsələn gedəndə biz Agunga gedəcəyik. Biz əvvəldən getməmişdən qabaq müəyyən siyahı tutmuşduq ki, getmək istədiyimiz yerlər var. Biz Agunga bir həftəmizdə getmişdik. Bir həftə idi oradaydıq və bir həftəmizdə gedəndə orada qid var idi bizi aparmağa. Ora necə gedilir? Axşam saatlarında, saat 7-də, 8-də görüşülür. 9 üçün gedib, 10-da yola çıxılır. Aha. Ora çıxmaq üçün. Müəyyən vasitələr də təbii ki, indi dağa çıxılır, müəyyən hazırlıq lazımdır. Aha. Və bizim o qədər hazırlığımız yox idi. Və biraz orada da belə zarafatla qarışıq, çox rahat. Biz sadəcə o qədər işin emosional tərəfinə, o qədər enerji tərəfinə köklənmişdik ki, bizim üçün çox maraqlı idi o təcrübəni yaşamaq sadəcə. Necə yaşayacağımız çox önəmli deyil idi. Biz getdik, orada yol boyunca çıxdıqca təbii ki, fiziki olaraq çox əziyyət çəkdik. Çünki buna birinci bədənin yəni dözümlülüyü yox idi. Bu yəni tamam, okey, yəni bilinən bir şeydir. Amma digər tərəfdən enerjilər o qədər dəyişdi. Bizim Agungu seçməyimizin birinci məqsədi nə idi? Ora əslində 3 hissədən ibarətdir. Aha. Səviyyə olaraq, yəni mərhələ olaraq 3 etaplıdır. 3 etaplıdır və birinci hissədə onlarda belə bir deyim var ki, ora Allahlar tərəfindən qorunur, onların özünün Allahları tərəfindən və hər mərtəbədə müəyyən bir şeylərdən təmizlənirsiniz, zirvəyə doğru gedirsiniz. Və burada fiziki, burada təbii ki, təmizlənmədən fiziki olaraq əziyyətdən gedir söhbət, mənəvi olaraq gedir çox. Məsələn, mənim orada yaşadığım çox böyük bir təcrübə nə deyərdim? Qaranlıqdır, saat gecədə 3-2-3-dür və bir sıra şəklində gedirsiniz. Təbii ki, çətindir, bədənin öyrəşmədiyi bir şeydir və hər şeyə keçdim, sənsən, özünsən, nəfəs alıb verirsən, nəfəsini eşidirsən, beynin danışır, qorxuların danışır, kənardan hər hansı bir şey keçə bilər bu və uçurum kimi bir yerdən keçsən, ayağın biraz oyan buyan elədi, gedəcəksən. Yəni, onsa heç bir kim qarantı vermir. Ürəyiniz varmış belə bir yerin. İnanın, onu həmin an orada düşünmürdük. Ya, düşəndən sonra, amma çox bir neçə gün özümüzə gələndən sonra fikirləşdik ki, biz bunu necə eləmişik. Doğrudan da çox o qədər işin belə başqa tərəfində olur sanki. Və mən birinci səviyyəyə qədər çıxa bildim. Mən çıxa bilmədim. Çünki artıq sorub get-gedə dırmaşırdıq. Yəni artıq əllə, qolla dırmaşırsan. Biraz alpinistik hərəkətlər lazımmış idi. Və Azərbaycandan gedən ora var idi. Bizim gedimiz dedik ki, Azərbaycandan gələn qonaqlarımız var və hətta bizi güldü o belə bir məqamımız da var ki, bizə də güldü ki, yəni gələnlər ya boksyorlardı, ya idmançılardı. Yəni siz necə gedirsiniz? Siz nəyinizə güvənib gedirsiniz? Belə təsadüfə bir gülüş oldu. Amma yəni biz o qədər getdik. Bizə dedi necə getmək? Dedim getmək istəyirəm. Sadəcə bu. Mən bunu bilirəm ki, mən ora getməliyəm. Və birinci mərhələyə çatanda onlar nə edirlər? Hər mərhələdə hər yerdə müəyyən buxurlar yandırırlar, dualar olunur.
və ondan sonra da davam edirsən, gedirsən. Yəni sırf dini, aynə bilim bir inanc kimi deyil. Sizi orada saxladılar, özləri gedib qayıdanda sizi götürdülər. Yox, əslində orada necə olur? Bir qarşıda gedən bir gid olur və arxada yerli əhalidən bir nəfər olur ki, sırf o məqamlarda onlar artıq bundan çox rastlaşıblar. Olan məqamlarda kimsə apara bilsin. Mən də çox istəyirdim ən az birə qədər gedim və birdən sonra hətta gəlib mənə razı salmağa çalışır ki, Günər xan biz çox əziyyətli olacaq, çox çətin olacaq sizin üçün. Oradan qayıtmaq artıq qeyri-mümkündür. Ya davam eləyəcəksiniz, heç olmasa 2-dən qayıda bilərsiniz ki, yolun digər tərəfindən qayıda bilər. O məni razı salmağa çalışır. Mən dedim, mən onsuz da qayıtmaq istəyirəm. Siz desəz də getməyə gedə biləcək gücü özümdə görmürəm artıq. Və həmin gün artıq o yerli hali, yerli aparan gəltirdi, bizi məni yerləşdirdi, maşında aşağıda bizi maşın gözləyir və gedən insanlar bir günə qayıtmaya bilər. Yəni, vəziyyət elə gətirər ki, hazırlıqlı şəkildə gedirlər. Vəziyyət elə gətirə bilər ki, bir neçə gün orada gecələyə bilərlər. Yəni, buna da emosional olaraq hər cəhətdə hazır olmaq lazımdır. Çox təəssüf olsun ki, bizim vaxtımız çox deyil. Bu mövzuda kifayət qədər geniş danışaq. Artıq vaxtı da keçmişik. Günar xanım, çox sağ olun. Dəvətimizi qəbul elədiyimizə görə. Yol əhvalatı.